kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur müğənni sosial medianı heyran qoyub. İqaz Lintaza istinadən bildirir ki, müğənni Alena Tilki evinin mətbəxində alt paltarında poza verməsi ilə gündəm olub. Sosial media hesabında yaydığı pozalarla tez-tez magazin gündəmində olan məşhur müğənni Alena Tilki bir müddətdir xaricdə yaşayır. Onun Amerikada evinin mətbəxində süd içərkən çəkdirdiyi poza sosial medianı heyrətləndirib.